Ya Allah'ın adı, hoş gəlibsiz. Roman usta hoş gəlibsən. Nətərsən, yaxşısan. Əhməd bala, Marmalat bala, Qanfet bala, hoş gəlibsən. Hüsan bala, Naləli Qanfet bala, siz hoş gəlibsiniz. Bəli, Elbala məktəbi həmişə, hamısı yerindədir. Biz öz işimizin başındayıq. Yəni bizdə gün yoxdur da, Roman usta. Biz demirik ki, bugün birinci gündür, bugün beşinci gündür. Biz bazar günlərdə işləyirik. Hansı günü? Hə, hansı günü? 7 günü 7-si də bizdədir. Allah sizə. 30 31 günü hamısı bizdədir. Xeyir iş olarsa, toy olarsa, onda hə, can sağlığı. Bu gün də bir gözəl tema ilə başlanğıc verirsiniz. Sənə rüska bala. Hə. Sonra da qazar ritmində ürəklər açılır. Mən deməmiş o ürəklər bağlanmasın. Öpürəm sizləri. Ya Allahın adı. Rüska bala. Televizirdək kimi. Ya Allah! Thank you.
Dördüncü dersi, bəli. Yəni, dördüncü dərsdə Roman Ustanın, bizim gözəl tələbəmizin, yəni, ifaçılığını gördünüz. Yəni, Əhməd Bala, laf, cıqqılı vaxtından gəldi, indi maşallah. Eşəkçi də Allah sağ eləsin. Viskabala götürsək belə üst-üstə, bu yay bir il tamam olacaqdır. Bu bir ilində, hardasa bir iki ayını, üç ayını. Çünki mən də burada olmalıyım, biraz. İşlərlə, güclərlə. Bəli, Elivalı məktəbi budur. Mən həmişə demişəm, yenə də deyirəm. Yəni, belə anlaçıq, ürəyi də təmiz. Ürəyi təmiz deyirəm ki, Elivalı məktəbindən mən heç zaman heç kim paxılığını da çəkməmişəm. Həmişə istəmişəm ki, gözəl tələbələr olsun. Gözəl tələbə, naxalaq tələbələr yox. Burdan gözəl tələbələri salamlayıram, naxalaq tələbələri yox. Öpürəm, Elləniz müəllimi yaşayış yeri Gəncə şəhəri, iş yerimiz Dəmiyoslar Mədəniyyət Sarayının qapısı xalqımın balalarının üzünə çıxdı. Biz hazırıq, qəbul eləyək, nəyi biliriksə də tələbələrlə paylaşaq. Öpürəm sizləri, Allah sizləri var eləsin. Əhməd bala, Gül bala, Vüsal bala, Marmanat bala, Nanəli qanfet balar, üstə qadan alalım. Sağ ol, ay Roman usta. Buradan
Bizim musiqi kollecində oxuyan tələbələrimizin hamısını. Qəmbər Hüseynlidə Ekabala oxuyur, salamlayıram. Sumqayıt musiqi kollecində Elmir Bala Gülbalamız. Öpürəm Elmir Bala. Sonra Şəmkirdən gəlir deyə bizim yanımıza tələbəmiz. Eşkin Balanı salamlayıram. Lasın Balanı buradan Ağdam Musiqi Kollecində. Hamısını salamlayıram. Var olun. Allah sizləri sağ eləsin. Allah sizlərə uzun ömür can sağlığı versin ki, Elibala məktəbini bax belə gözəl yaşadınız siz. Öpürəm sizləri. Sağ olun.